Dekabr ayında manatın devalvasiyası, 2015-ci ildə neftin qiymətinin düşməsi və rekord aşağı səviyyədə qalması Azərbaycan iqtisadiyyatına təsir göstərən əsas amillər oldu. Ekspertlər 2016-cı ildə Azərbaycan iqtisadiyyatının dirçəlməsi, sosial-iqtisadi durumun yaxşılaşdırılması və əhalinin sosial müdafiəsinin təmin edilməsi ilə bağlı təkliflərini irəli sürür və islahatların keçirilməsinə çağırır. Mövzunu müzakirə etmək üçün tanınmış vəkil Aslan İsmailov Skype vasitəsilə proqramımıza qoşulur. Siz sosial mediada ölkədə sosial-iqtisadi durum və bunun səbəbləri vəziyyətdən çıxış yolları ilə bağlı fikirlərinizi bildirmişsiniz. Bu baş verənlər təsadüfdür, yoxsa qanuna uyğunluqdur və bunun səbəbləri nədir? Bu baş verənlərdə təsadüf varsa da, o da bir Azərbaycan hakimiyyətində təmsil olunanların əksəriyyətidir. Baş verən bugünkü durum isə bu real 10 ildir aparılan siyasətin nəticəsidir. Ona görə ki, 2005-ci ildən başlayaraq bu barədə ANS TV kanalında dəfələrlə mənim çıxışım olub, orta və iri sahibkarlığın məhvi, iqtisadiyyatın bütün sahələrində total korrupsiya, məmurlara paket verilməsi, yəni artıq korrupsiyanı bir idarə etmə mexanizminə çevrilməsi, məmur olmaqlılığı, bütün sahələrdə olan inhisarçılıq, ədalətsiz bazara oxşar məhkəmələr, bütün sahələrdə keçirilən saxta seçkilər, bələdiyyə parlament seçkiləri, hüquq mühafizə orqanlarının özbaşınalığı, bunlar hamısını bu günləri labud edirdi. Və bu barədə dəfələrlə ölkədə olan şəxslər hakimiyyəti xəbərdarlıq edirdi. Çox təəssüf edirik ki, hakimiyyət buna heç bir fikir vermədi və öz yolunu davam etdi. 2015-ci il Azərbaycan iqtisadiyyatı üçün ağır illərdən biri kimi dəyərləndirilir. 2016-cı ildə böhranlı vəziyyətdən çıxmaq üçün sizin təklifləriniz nədən ibarətdir? Birinci növbədə Azərbaycan hakimiyyəti, ölkə rəhbərliyi əhali ilə səmimi olmalıdır. Bugün, yəni biz artıq böhrana girdiyimiz gündən bugünə qədər Azərbaycan hakimiyyəti əhali ilə qeyri-səmimi davranır. Bu gündə çıxışlarında iqtisadi artımdan, iqtisadi inkişafdan, ədalətli parlament seçkilərindən, iqtisadiyyatımızın çox şahəli olmasından danışılır. Birinci növbədə əhali ilə səmimi olmalı, etiraf olunmalıdır ki, bəli, səhvlər olub, əhali anlayışla yanaşıb, bu situasiyadan birlikdə çıxmağa çağırmaq lazımdır. Bundan başqa, Amerika kimi böyük bir dövlətdən təmsil olunan nazirliklərdən bizdə nazirliklərin, komitələrin sayı 4 dəfə artıqdır. Onlar təcili ləğv olunmalıdır. Ona görə ki, Azərbaycanda nə qədər məmur varsa da, o qədər əhaliyə mani olan maniyələr var. Ona görə ki, Azərbaycan məmuru səhər işə gedəndə ancaq bir fikirlə gedir. Əhalinin hansı işinə əngəl törədib, ondan rüşvət alın. Bu şuur dəyişdirilməlidir. Nazirliklərin, komitələrin sayı maksimum 10-a indirilməlidir. Bu, əlbəttə ki, böyük sayda işsizlik ordusu əmələ gətirəcəkdir. Amma bu, məcburdur. Ondan başqa iqtisadi azadlıq təmin edilməlidir. Monopoliya, inhisarçılıq, ortada olan azad sahibkarın inkişafına mani olan bütün amillər aradan götürülməlidir. Kömürük, vergi maksimum sadələşdirilməlidir. İnsanların işləməsi üçün maniyə olmaq yox, kömək etmək lazımdır. Maliyyə amnistiyası olmalıdır ki, ölkədə pul axını ölkədən olmasın. Cəmiyyətdə barış yaradılmalı, qarşı durma aradan götürülməlidir. Bu dəqiqə Azərbaycan hakimiyyəti ilə əhali arasında böyük bir uçurum var. Hakimiyyət sanki özü üçün bir virtual aləm qurubdur və yerdə baş verənlərdən əsla xəbərləri yoxdur.
Son günler baş verenler bir daha onu gösterdi. Ona göre ki ahalinin hakikaten acından, işsizlikten ettikleri itirazları bazıları tüyespirlikçi alabilmediklerine göre, diğerleri ise içkili vaziyette kaos yaratmak istedikleri esaslandırdılar. Hakimiyet dallamalı ki hakikaten ülkede insanlar işsizdi ve bu günlerin çörek puluna mühtaçtılar. Bunun için de bu sözleri bugüne kadar 2005'inden bugüne kadar diyen birçok şahsler məhz hakimiyyeti tənqid ettiğine göre hapse atıldılar. O hapse olanlar hapisten azad olunmalıdır. Mahkemeler bırakılmalı, yeni bir mahkeme sistemi kurulmalıdır. Elə bir mahkeme sistemi ki, vatandaş memur karşı durması olanda, anlaşılmazlığı olanda vatandaş mahkemeye müraciət edip hakkını bərpa etsin. Bugün isə o mümkünsüzdür. Vəziyyətdən çıxış yolu kimi iqtisadi islahatların keçirilməsi ilə bağlı çağırışlar səslənir. Bu islahatların aparılması mümkündürmü və problemlər təkcə iqtisadiyyatdadırmı? Xeyr. Bugün artıq, əgər bunu bir il bundan, iki il bundan qabaq, ən azı 6 ay bundan qabaq etmiş olsaydılar, tək iqtisadi islahatlarla bundan çıxmaq olardı. Bugün isə artıq ondan çıxmaq mümkün deyil. Büyük İqtisadi islahatlarla beraber siyasi islahatlar da hayata geçirilmeli. Bir daha deyirəm, kömürlük vergi sisteminde islahatlarla beraber mahkeme, hüquq mühafizə organlarında, nazirlər kabinetinde her yerde islahat aparılmalıdır. Yani bugün artık siyasi islahat aparmadan istenilen iqtisadi islahatın heç bir effekti olmayacak. Ona göre ki, bugün Azərbaycan əhalisi hökumətə olan inanını tam itiribdir. Manatın məzənnəsinin dəyişməsi əhalinin az təminatlı hissəsinə daha çox təsir göstərir və ilk növbədə ilk atılacaq addım onların sosial müdafiəsidir. Bunun üçün nə edilməlidir? Yəni, dərhal atılacaq addımlar nədən ibarət olmalıdır? Dərhal atılacaq addımlar ondan ibarətdir ki, bugünlər Azərbaycan əhalisi faktik olaraq bankların girovuna çevrilibdir. Bankçılar Azərbaycan oliqarxlarına xidmət edib bu illər ərzində və əhalini kreditlə bir kölə vəziyyətinə salıbdır. Və bu əhalinin əksər hissəsinə kreditlər dollarla verilib. Və bu günləri xüsusilə az təminatlı ailələr hansılar ki, ehtiyatları için 3.000, 5.000, bazıları 10.000 kredit götürmüştü. Kim evine, kim özüne yaşamak için bir koma düzeltti. Kimi aile özlerini muayene etmek için hastahane yaparsın. Onlar kreditle verilir ve bu kasıt tabaka onu hiç bir ödeyebilir. Ona göre hesap edirəm ki, minimum 10.000'e kadar dollarla kredit olanlar hakkında karar kabul olunmalıdır ki həmin şəxslər kreditleri köhnə məzənnəyə ödəsin. Yani ondan sonra mərhələli eləmək olar. 10.000'dən 20.000'ə qədər bir güzəş, 20.000'dən 50.000'ə qədər digər güzəş dollarla kredit götürmüş insanlara güzəş olmalıdır. Ondan başqa az təminatlı ailələr var. Onlara birbaşa yardım olunmalıdır. Ona göre ki, hakikaten bugün çörek almağa, qida məhsulu almağa pulu olmayan insanlar var. Təqaüdlər hökmən artırılmalıdır. Təqaüdlərin manatın məzənnəsinə uyğun olarak həcmi artırmalıdır. Bu minimum olacak bir şeydir. Ümumiyyətlə, daha irəli geçsək, bu günlərim deyək, yerlerde, rayonlarda kent təsarifatının daha tez, çevik ayağa kaldırılması için benzinin kıymeti de artırılmalı. Kent təsarifatına ayrılacak maliyelerde olan şapkalar hamısı götürülmelidir. Ve küçük sahibkarlık her yerde təşviq edilmelidir. İnvestisiyanın cəlb olunması için maksimum tedbirler görülmelidir.
Siz uzun illər müxtəlif şirkətlərə, xarici iş adamlarına hüquqi yardım göstərmişsiniz və indi də siz xırda sahibkarlığı, kiçik biznesləri qeyd etdiniz. Məhz onların fəaliyyətinin təşviq edilməsi üçün ilk növbədə hansı iş görülməlidir? Yuxarıda dediklerim hamısı olunmalıdır. Bayaqdan sadaladığım iqtisadiyyatta olan köklü liberallaşma, rüsumların, vergilerin maksimum azaldılması, kiçik sahibkarlara en aşağı faizle pulun vesayet ayrılması ve bütün bunlar hamısı, en asası da bir daha təkrar edirəm. Əhalini inandırmaq lazımdır ki, hakimiyyət sözdə yox, əməldə islahata gedir. Bu günlərin mən kömrükdə keçirilən, yəni elan olunmuş islahatla bağlı bir yazı yazdım. 90% mənə şər yazanlar bunların hamısının sözdə olduğunu, realda isə kömrükdə heç bir dəyişiklik olmadığını göstərdi. Yəni dildə yox, bugünkü günə qədər Azərbaycan hakimiyyəti efirdən əhaliyə bir söz deyib, realda isə başqa şey edib. Bundan çəkinib deyiləni etmək lazımdır. Və əhaliyə buna inandırmaq lazımdır. Bunun üçün də bir daha deyirəm. Əhali ilə, zor gücü ilə yox. Bu günlərin rayonlarda etiraz bildirənlərə qarşı hər güc yolu ilə danışmaqla yox, danışıb onları düşdüyümüz çətin vəziyyəti anladıb inandırmaq lazımdır. Ancaq bu yolla biz bu situasiyadan çıxa bilərik. Və dönə-dönə qeyd edirəm. İstənilən əhaliyə qarşı işlədilən zor bu hakimiyyəti və ölkəmizi fəlakətə aparacaqdır. Bundan maksimum çəkinmək lazımdır. Heç vaxt əhalisinə qarşı zor işlədən, süsilə, qoşun yeridən hakimiyyətin ayaqda durduğunu tarix görməyibdir. Və əminəm ki, heç vaxta görməyəcək. Ona görə bundan qətiyyətlə çəkinmək lazımdır. Çox sağ olun Aslan bəy, təşəkkür edirəm müsahibəyə görə.